Azərbaycan Təhsil Nazirliyi və Bakı Mühəndisi Universitetinin birgə təşkilatçılığı ilə Azərbaycan Beynəlxalq Nəqliyyat Sistemində Hədəflər və Perspektivlər mövzusunda elmi-praktik konferans öz işinə başlayıb. Konferansın açılış mərasimində Azərbaycan ictimaiyyətinin nümayəndələri, ölkəmizdə fəaliyyət göstərən logistika mərkəzlərinin rəhbərləri, bu sahədə tanınmış alimlər və mütəxəssislərlə yanaşı, dünyada logistika sahəsində tanınmış universitetlərin alimləri də iştirak ediblər. Açılış nitqi ilə çıxış edən universitetin rektoru Professor Avar Məmmədov konferans iştirakçılarını salamlayıb və ölkəmizdə logistika sahəsində görülən işlərdən və bu baxımdan konferansın əhəmiyyətindən danışıb. Rektor, əsası ümumilli lider Heydər Əliyev tərəfindən qoyulan logistika layihələrinin ölkə başçısı İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini və onun nəticələrinin iqtisadiyyatımızda olan töhfələrini konferans iştirakçılarının diqqətinə çatdırıb. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini Elmir Vəlizadə, Təhsil Nazirliyinin elm sektorunun müdiri Anar Kazımov, Avropa-Qafqaz-Asiya Beynəlxalq Nəqliyyat Dəhlizinin Hökumətlərarası Komissiyasının Azərbaycan üzrə Milli Katibliyinin rəhbəri Akif Mustafayev və Abşeron Logistika Mərkəzinin direktoru Ziya Ağayev çıxış edərək, Prezident İlham Əliyevin nəqliyyat sektoruna olan diqqət və qayğısının nəticəsi olaraq bu sahənin hazırki inkişaf səviyyəsindən, logistika sahəsində xarici ölkələrlə olan əməkdaşlıqdan və birgə həyata keçirilən layihələrdən danışıblar. Çıxışlardan sonra plenar iclasla davam edən konferans Akif Mustafayevin, Xudayar Həsənlinin, Nekrasovun, Atayevin və Sniçinanın məruzələri ilə davam edib. Bugünkü konferans çox maraqlı idi və biz alimlər olaraq buradakı təşkilatçılıqdan, eləcə də konferansda danışılan problemlərdən də çox razı qaldıq. Bu problemlərin alimlər tərəfindən müzakirə olunması logistikanın irəliləməyinə nə qədər dəyər verildiyini göstərir. Biz bu konferansda logistikanın irəliləməsi yönündə yeni layihələr və proyektlərin yaranmasını müzakirə etdik. Bizə bu konferansda iştirak etmək imkanı verdikləri üçün universitetin rəhbərliyinə və eləcə də təşkilat komitəsinə öz təşəkkürlərimizi bildiririk. Konferans haqqında onu deyə bilərəm ki, burada təkcə şimal və cənub logistika irəliləyişi əsasında yaranan aktual problemləri deyil, həmçinin yaşadığımız şəhərin logistika problemləri də müzakirə olunurdu. Və mən logistika və nəqliyyat üzrə mütəxəssis olaraq demək istəyirdim ki, konferansda səslənən suallar və problemlər çox aktualdır və yararlıdır. Bugünkü konferansda çox maraqlı fikirlər və suallar səsləndirildi. Sevindirici haldır ki, konferansda iştirak edənlərin 90% tələbələr idi. Onların universitetdə və konferansda aldıqları məlumatlar çox vacib və faydalıdır. İnanıram ki, onlar burada aldıqları informasiya ilə gələcəkdə çox böyük nailiyyətlər əldə edəcəklər. Qeyd edək ki, Bakı Mühəndisliyi Universitetində keçirilən konferans oktyabrın 2-dən 5-nə dək 5 seksiya üzrə işini davam etdirəcək. İmran İmrani, Bənövşə Əliyeva, Şahin Saadov, ETV Xəbər.